91.11'in proqramı Taksi Driver. Deməli, biz bir neçə ay bundan əvvəl 91.11 taksi şirkətinin istifadə etdiyi proqram haqqında danışmışdı. Orada Azərbaycanın deməli, Qarabağ bölgəsi erməni adları ilə verilmişdi, Arçaq və digər şəhərlərdə tamamilə erməni adların qoyulmuşdu. Biz bunu ictimailəşdirəndən sonra deməli, şirkət buna düzəliş elədi və təmiz adları oradan çıxartdı. Tam nə Azərbaycan adları qaldı, nə erməni adları qalıb, halbuki oradan Azərbaycan adları olmalıdır. Bundan əlavə Bakının mərkəzi küçələrində də deməli erməni adları qalmaqdadır. Burada hansı ki Bakının mərkəzi küçələrində heç bir erməni adında küçə yoxdur. Amma bunların proqramında bir neçə küçələr erməni adınadır. Marshal Babacanyan küçəsi çox deməli Üzeyir mərkəzindədir. Üzeyir Hacıbəyli küçəsi, Ceyhun bəy Nəsib bəyli küçəsi ilə kəsişmədə. Sonra Armiyanskaya ulicisi də olmalıdır, səhvələnməmişsən. Bəli, bəli, Armiyanskaya ulicisi. Bu da deməli, hara Pelkindir? Bu da elə həmən Nəsib bəy Yusif bəyli küçəsi ilə kəsişən küçələrdən biridir. Sonra yenə də başqa küçədə olmalıdır orada. Paronyan Street. Özü də orada binalar da var. Görən orada yaşayan insanlar bilirlər ki, Paronyan küçəsində yaşayırlar. Bu yenə də deməli 91.11 taksi şirkəti Azərbaycanın atributlarına hörmət edəmir və Azərbaycan isə Azərbaycan xəritəsində, Azərbaycan ərazilərində ermənilərə məxsus olan yerləri göstərir. Bu tamamilə yanlışlıqdır və Azərbaycanın ərazi bütövlüyünə, eyni zamanda onun milli atributlarına hörmətsizliklə hörmətsizlik eləyir. Biz bununla ictimailəşdiririk. İctimaiyyət. Tamam, bağlaya bilərsən. Taksi driver.